Salam, hər vaxtınız xeyir. Xırdalan şəhərində, Heydər Əliyev prospektində, yol kənarında hündür mərtəbəli binanın orta mərtəbəsində yerləşir. Tam təmirli, təchizatlı, sənəd qupca çıxarış, ipoteka kimə ayrılıbsa, bu mənzili əldən buraxmasın. Sükun otağını təqdim edirəm, dəyərli izləyicilər. Binanın bütün kommunalları var, mövcuddur. Qazı, suyu, işıq, interneti var. Burada yerləşir mətbəx, mətbəxdən eyvana çıxış var. Yer bahalı qranit daşlardan istifadə olunub, yer isti pol isti döşəmədir. İki otaqlıdır. Bahalı yerə laminat vurulub. Qapılar, yer, divarlara bahalı aboy. Giriş hissəsi isə təqdim edirəm. Bahalı seyf qapısı alınıb. Giriş hissəsi də yer isti pol isti döşəmədir. İki otaqlıdır. 52 kvadrat, qiymət 89 min manatdır. Real müştəriyə mənzilə baxış izlərindən sonra endirim nəzərdə tutulub. Yataq otağından da eyvana çıxış var, dəyərli izləyicilər. İki otaqlıdır. Yaxşı bölgüsü olub mənzilin. Bu mənzili əldən buraxmayın. Elanda olan nömrə ilə əlaqə saxlayın. Profildə nömrəmiz var. Hər bir zamanda baxa bilərsiniz. Burada da yerləşir sanuzel. Tam təmirli, təchizatlı. TikTok, YouTube, Instagram səhifəmizə abunə olun. Ələ yazın, like edin, bəyənin. Yeni mənzillər təqdim edəcəm. Çox sağ olun, təşəkkür. Bu günlük bu qədər. Minnətdarıq. Sağ olun.